Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və yorum bölümünə Xankəndi Azərbaycandır yazmağınızı unutmayın. Dekabrın 24-də Qarabağ separatçılarının başçısı Araik Arutyunyanın Xankəndidəki Mədəniyyət və Gənclər Sarayında ermənilərlə görüş keçirdiyinə dair məlumat və foto görüntülər yayılıb. Türkistan az Ermənistan istinadən xəbər verir ki, görüşdə qondarma dövlət naziri Ruben Vardanyanın da iştirak etdiyi qeyd olunur. Məlumata görə Laçın yolunun bağlanması ilə bağlı yaranmış vəziyyəti müzakirə edən separatçılar Azərbaycan dövlətinin tələbləri qarşısında mitinglə çıxmağı zəruri sayıblar. İclas zamanı dekabrın 25-də Xankəndində miting keçirmək təşəbbüsü elan edilib və mülki şəxslərdən təxribatçı aksiyaya gəlmək istənilib. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.